Sentyabrın 22-sinə dək vaksinasiyadan keçməyən, əks göstəriş və ya immun sertifikatı təqdim etməyən təhsil işçiləri məktəblərə buraxılmayacaq. Bu barədə Təhsil Nazirinin müşaviri Rüstəm Ağayev məlumat verib, qeyd edib ki, bununla əlaqədar məktəblərdə ciddi monitorinqlərin keçirilməsi planlaşdırılır. Prosesə məktəb rəhbərliyi nəzarət edəcək. Vaksinasiya prosesi sürətlə aparılır, əks göstəriş sertifikatları olan təhsil işçiləri də bu sənədləri məktəblərə və ali təhsil müəssisələrinə təqdim etməyə başlayıblar. Məktəblərin və ali təhsil müəssisələrinin açılmasına hələ ki müəyyən qədər zamanın olduğunu xatırladan Rüstəm Ağayev deyib ki, əks göstəriş sertifikatlarını ala bilməyənlər üçün də fürsət var. Bunları nəzərə alaraq Təhsil Nazirliyində hesab edirlər ki, təhsil prosesinin başlamasında heç bir problem olmayacaq. Bu qayda tələbələrə də şamil edilir. Ali təhsil müəssisəsinə əgər tələbə gəlmək istəyirsə, o vaksinasiyadan keçməlidir. Ya da əks göstəriş sertifikatını göstərməlidir. Bizim bir 20 gün vaxtımız var və gündəlik surətlə vaksinasiya prosesi gedir. Ona görə biz düşünmürük ki, ciddi bir problemlərimiz olsun. Müəllimlər, təhsil işçiləri daha çox yaşlı insanlardır və onların sabah yoluxması böyük ciddi problemlərə yarana bilər onların səhhəti ilə bağlı və biz bunu da fikirləşərək təhsil müəssisələrinə, yəni girişləri biz vaksinasiya sertifikatı ilə edəcəyik.